Xeyr Azərbaycan, regiona baxışın növbəti sayı Bakıdan 182 kilometr uzaqlıqda yerləşən, dəniz səviyyəsindən 28 metr aşağıda olan, baxtı qızıl kimi dəyərli olan Saatlı rayonunda. Qədim yaşayış məskənlərindən biri olan Saatlı rayonu Bakıdan 182 kilometr uzaqlıqda, dəniz səviyyəsindən 28 metr aşağıda yerləşir. Mərkəzdə Saatlı rayon icra hakimiyyətinin qarşısında Heydər Əliyevin 6 metr hündürlüyündə postamenti yerləşir. Burada Heydər Əliyev mərkəzi, Gənclər mərkəzi, Şahmat məktəbi vardır. Bayraq meydanında 80 metr hündürlüyündə 3 rəngli bayrağımız dalğalanır. Həmçinin Saatlı şəhəri, Heydər Əliyev prospekti, 149 ünvanında yerləşən 5 nömrəli körpələr evi, uşaq bağçası və rayonun Nərimanov kəndində 100 yerlik yeni körpələr evi, uşaq bağçasının Heydər Əliyev fondunun təşəbbüsü ilə tikilib, və 7 may 2015-ci il tarixində açılışı olub. İnşası Heydər Əliyev fondu tərəfindən qoyulmuş bu bağçanın, təşəbbüsü ilə qoyulmuş bu bağçanın demək olar ki, 5 saylı uşaq bağçası körpələr evi 7 may 2015-ci ildə açılışı oldu və bu açılışda rayon rəhbərimiz Rəcədin Cabbarov cənabları, rayonun üzə duran müəssisə rəhbərləri, məktəbləri, uşaqlar, valideynlər və bizim 22 nəfərdən ibarət olan kollektivimiz iştirak etdi. Biz çox sevinirik ki, ulu öndərimiz həmişə uşaq bağçasına, uşaqlara böyük qayğı göstərib, həmişə o uşaqların içərisində uşaqlarla qəlbi bir döyünüb və onların gələcəyi üçün, belə gözəl bağçaların inşa edilməsi üçün həmişə böyük ruh hissi ilə çalışırdı ki, belə bir müəssisələr açılsın. Saatlı rayonunda Saatlı Olimpiya İdman Kompleksi yerləşir ki, kompleksin inşasına 2011-ci ilin dekabrında başlanılıb və 2013-cü ildə Prezident İlham Əliyevin iştirakı ilə kompleksin açılışı olub. İdman zalında 432 oturacaq vardır. Burada idmançılar üçün 2 soyunub geyinmə,
məşqçi və digər yardımcı otaqlar, informasiya mərkəzi, məlumat qeydiyyat hissəsi, istirahət otağı, trenajör zalı, kafe, müdiriyyət və işçi otaqları, konferans zalı, tenis kortu, basketbol və futbol meydançası, üzgüçülük hovuzu vardır. Rayonda quruculuq, abadlıq işləri tam yüksək səviyyədədir ki, kənd təsərrüfatı binası inşası gedir. Balyeri Əskərov adına 4 nömrəli tam orta məktəb, 480 şagird, yerlik 2 mərtəbəli yeni məktəb binasını tam şəkildə istifadəyə verilib. Saatlı rayonun ərazisində 3-cü və 4-cü kateqoriyalı avtomobil yolları vardır. Bütövlükdə avtomobil yollarının uzunluğu 241 km təşkil edir. Ümumi uzunluğu 11,4 km olan 14,000 nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini əhatə edən Saatlı Heydərabad yerli əhəmiyyət avtomobil yolu yenidən qurulmuşdur. Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sifarişi ilə Əli Sultanlı kənd ərazisində istismar müddəti başa çatmış fin tipli qəsəbədə və məktəb binalarını müvəqqəti məskunlaşmış 230 məcburi köçkün ailələri üçün zəruri sosial-texniki infrastrukturu olan yeni yaşayış qəsəbəsinin, o cümlədən 230 bir mərtəbəli pərdi yaşayış evlərinin, içməli su, elektrik, qaz təchizatı və yol küçə şəbəkəsinin 198 şagird yerlik məktəbin, 50 yerlik uşaq bağçasının, klub icma mərkəzinin, inzibati binanın, tibb məntəqəsinin və poçt binası tikilərək istifadəyə verilib. Rayon daxilində istirahət parkı yerləşir ki, burada əhalinin gəlib dincəlməsi üçün hər bir şərait yaradılıb. Saatlı rayonunun qazla təmin olunması işləri davam edir ki, rayonun Qarayev, Yeni Novruzlu, Bəylər kəndində əhali təbii qazla tam təmin olunmuşdur. Çəkilişdə göstərdiyi dəstəyə görə Saatlı rayon icra başçı cənab Sıraqəddin Cabbarova öz minnətdarlığımızı bildiririk. Regiona baxış Saatlı.
Regiona Baxşın saatlı sayından bu qədər. Regiona Baxşın növbəti sayının harada, bəlkə də elə sizin rayonda, sizin bölgədə olacağını bilmək istəyirsinizsə, bizi izləməyə davam edin. Sizinlə mən idim. Sevinç Qəhrəman qızı Allahverdi İsayev, Mübariz Nuroğlu. Özünüzdən və yaxınlarınızdan müğayət olun. İmkan olsa görüşərik.